İran parlamenti İsraildə səfirlik açdığı üçün 210 səslə Azərbaycana qarşı bəyanat qəbul edib. Bəyanatda səfirliyin açılmasının mənfi siyasi nəticələrinin olacağı bildirilib, eyni zamanda Xarici İşlər Nazirliyinə bununla bağlı addımlar atmaq tövsiyə edilib. Azərbaycan əleyhinə bəyanatın qəbul edilməsinə səs verən İran parlamentinin nümayəndələri Azərbaycanın Fələstində nümayəndəlik açmasını bilərəkdən görməzdən gəliblər. Üstəlik, həyasızcasına dünya müsəlmanlarının ölkəmizi məzlum fələstinlilərin qətli və cinayətində İsrailin şəriki hesab edəcəyini vurğulayıblar. Necə deyərlər, İran öz gözündəki tiri görmür, amma özgə gözündə çöp axtarır. Ya da İran parlamentariləri elə bir neçə ay öncə İran Xarici İşlər Nazirinin əli azərbaycanlıların qanına batan Ermənistanda, Qafanda, tələm-tələsi divarlarının suvağı hələ tam qurumadan konsulluğa açdığını unudub. İran parlamentinin Azərbaycan əleyhinə qəbul etdiyi bu qətnaməni bir mənalı olaraq İranın Azərbaycandakı terror aktlarına, həmçinin onların şəbəkəsinə qarşı Azərbaycan güc və təhlükəsizlik strukturlarının apardığı geniş miqyaslı əməliyyatlara cavab kimi qəbul etməliyik. Öncəliklə, Azərbaycan heç bir halda müsəlman dünyasından İsraildə səfirlik açan ilk müsəlman ölkəsi deyil. İslam Əməkdaşlıq Təşkilatının üzvü olan 8 müsəlman ölkəsi məhz İsraildə səfirliyi var. Bura Birləşmiş Ərəb Əmirlikləri aiddir, bura Marrakeş aiddir. İran hər zaman terrorçu təcavüzkər Ermənistana dəstək verib. Ermənistan rəsmilərinin İran Ermənistan üçün nəfəsli rolunu oynayır bəyanatı əslində bütün mənzərəni canlandırmağa imkan yaradır. Koçaryanın Sarkisyanın simasında əli dinc azərbaycanlıların, qoca və uşaqların qanına batmış Ermənistan rəhbərlərinin, o cümlədən Paşinyanın hər zaman Tehranda ən yüksək səviyyədə qəbul edilməsi, İran-Ermənistan dostluğu və qardaşlığı haqqında bəyanatlar verilməsi Tehranın iç üzünü göstərir. Bütün dünyada məhz Fələstinli qaçqınlara maliyyə yardımı göstərilən Fələstinli Qaçqınlar Təşkilatı deyən BMT-nin nəzdində bir təşkilat var. Hər il dünyanın bir çox müsəlman ölkələri məhz bu təşkilata milyonlarla ianə ödəyir. Amma İran isə son 10 ildə bu təşkilata cəmi 20 min dollar maliyyə ianə ödəyib. Bu özü İranın uzun müddətli hesabda son illər aktiv tərzdə istismar etdiyi Fələstin mövzusuna səmiyyətinin göstəricisidir. İran parlamentinin üzvləri eyni zamanda İsraildə səfirliyi açılmasını məzlum Fələstinin fundamental hüquqlarının pozulması kimi qələmə verib və bütün müsəlman ölkələrini eyni zamanda İslam Əməkdaşlıq Təşkilatını bu addımı qınamağa çağırıb. Əgər bu ölkə İslam Əməkdaşlıq Təşkilatının qətnamələrinə hörmətlə yanaşsaydı, Ermənistan tərəfindən Azərbaycana məxsus dini və mədəni abidələrin dağıdılmasına səssiz qalmazdı. Amma hamımıza yaxşı məlumdur ki, Ermənistanın Azərbaycan torpaqlarını işğalda saxladığı 30 il ərzində məscidlərimizdə donuz saxlaması, Azərbaycan dini abidələrini vandalizm aktlarına məruz qoyması, İslam ölkəsi olan İranın hərbi və siyasi elitasını heç bir formada narahat etməyib. Pərvin Muradzadə, ATV Xəbər.